Salamlar hər kəsə. Bu gün sizə yenə mən Həqiqət axtarışındadır. Bu gün e, Musa peyğəmbərin hekayəsindəki fərqli bir ziddiyyət haqqında danışacağıq və hələlik Musa peyğəmbər hekayəsini tamamlayaraq Lut peyğəmbərə keçəcəyik. Lut peyğəmbərin hekayəsində çoxlu ziddiyyət var. Onlar haqqında bir neçə video çəkdikdən sonra oradan İbrahim peyğəmbərin hekayəsinə keçəcəyik. Orada da çoxlu ziddiyyət var. Bundan qabaq da İbrahim peyğəmbər haqqında bir neçə video çəkmişdim. Yaxında başqa ziddiyyətləri haqqında danışacağıq. İbrahim peyğəmbərin hekayəsindəki ziddiyyətləri tamamladıqdan sonra Nuh peyğəmbərin həyatına keçəcəyik. Nuh peyğəmbərin hekayəsində də fərqli ziddiyyətlər var. O ziddiyyətlərə də toxunaraq peyğəmbər hekayələrindəki ziddiyyətlərə hələlik ara verəcəyik. Deməli Ə bugün haqqında danışacağımız ziddiyyətli mövzusu Kironun Kimin uşaqlarını öldürtdüyü mövzusudur. Bildiyiniz kimi, Fironun hekayəsində belə bir məsələ var. Firon gördüyü yuxudan sonra İsrail oğullarının oğlan uşaqlarını öldürüb qızlarını sərbəst buraxırdı. Çünki o yuxudan sonra hökmranlığını bitirəcək birisinin gələcəyi deyil. Ona yuxuya olan tərəfindən. O da qorxduğu üçün e, belə bir üsulla əl atır. Amma e, Quranda biz bu mövzu ilə əlaqəli bir-birilə ziddiyyət təşiyən ifadələr görürük. E, Ərəf surəsinin 127-ci ayəti ilə başlayaq. Burada belə deyilir: "Firavunun qövmlünün əyanları isə belə dedilər: Səni və sərin ilahlarını atıb yer üzündə fitnə fəsad törətsinlər və Musalı və qövmlünü buraxacaqsanmı?" Bu cümləyə diqqət edin. Musanın və qövmünü buraxacağsanmı? O dedi: "Onların oğullarını öldürəcək, qadınlarını isə sağ buraxacağıq. Bizim onlara hükümranlıq etməyə gücümüz çatar." Yəni dostlar, biz bu ayətdən uşaqları öldürənlər Musanın qövmidir. Yəni e, İsrail oğullarıdır. Yəni biz bu ayətdən bunu anlayırıq. E, yəni Misir qövmi deyil, Fironun qövmi deyil. Misirin yerli xalqı deyil, Musanın qöhmə olan İsrail oğullarının uşaqları öldürülür. Bu ayədə və bunun kimi 4-5 ayədə bu şəkildə bəhs edilir. İndi də Qəssas surəsinin rejistr edirəm. İndi də Qəssas surəsinin 4-cü ayətinə baxaq. Kiron öz torpağında Misirdə azğınlıq edərək oranın əhalisini zümrələrə ayırmışdı o onlardan bir qövmlün İsrail oğullarının oğlan uşaqlarını boğazlayıb qadınlarını sağ buraxaraq onları alçaldırdı. Həqiqətən, o fitnə fəsad törədənlərdən idi. İndi dostlar, burada biz İsrail oğulları qövmlünün deyil, Firavunun öz qövmlünün uşaqlarını öldürdüyünü, qadınlarının sağ buraxıldığını görürük. Aşağıda da ərəbcə e, əhli hədəy bir söz var. Onu qeyd etmişəm. Yəni burada Fironun əhlindən, xalqından bəhs edilir. Siz bu sözü Əhləbeyt sözündən də bilirsiniz. Əhləbeyt Məhəmmədin ev əhalisi deməkdir. Firon əhli isə Fironun qəhvəmi deməkdir. Onun soyundan gələn Misrin öz yerli xalqından bəhs edilir burada. <coughs> bu ayədə digər ayətlə ziddiyyət daşır əz dostlar. Çünki e, digər ayədə və o ayət kimi 4-5 fərqli ayətdə öldürülən uşaqların İsrail oğullarının, Musanın qohumunun uşaqları olduğunu açıq şəkildə deyilğini görürük. Amma bu ayətdə öldürülən uşaqların Kironun xalqının zümrələrə ayrılmış hissəsindən bir hissə olduğunu görürük. Hansı ki İsrail oğulları Kironun xalqına aid deyil, Kironun qohumundan deyil. Onlar Qıraqdan, xaricdən Misirə gəlmiş körləşdirilmiş bir sinifdir, fərqli bir gövründür. Bunlar Firavun xalqı əhli deyil. Ona görə burda açıq bir zəiqiyyət var. Siz də çalışın bu Quran kitabını oxuyun, sorğulayın, həqiqətləri görün. Deməli bu gün sizə çatdırmaq istədiyim mövzu budur. Əgər videonu bəyəndinizsə, videoya like etməyə, kanala abunə olmağa, videonu paylaşmağa unutmayın. Gələn görüşlərdə görüşəcəyik. Sağ olun, sağlamat qalın.